cümələr sağ qaldı. Qap başına kontrollatışı məni götürdü, düşürdü aşağı. Mə ilə bir yerdə dedi ki, sən bu 78 kilometri biz qayıtmalıyıq dala. Sən get, mən səni dalıncaq gələcəm. Dedi, "Yox, qayıtmalıyıq dala." Məsən qoy qayıtmayacağam. Məndə bir də nə dağrı kəsizi var. Qatron da vuru ilə. Elə bilənci yim vəziyyətində belə aldım, belə qorxmaq hissiyində qul qo güllə tutdu qolum uşaqlar dedilər ki, yox, ölməkdirsə də hamımız burada öləcəyik. Həddənəmə ilə qolumu ilə əlzəktədim, belə dişlədim. Belə öləmərlə, narərlə biz darımdan qoydum yerə qalxdım. Beləcə baxdım belə gördüm, sep şəklində açılıblar. Qara paltarlılar da ata-ata gəlirlər bu. Dostlar, mən bu videoları necə bir əziyyətlə tək başıma hazırlayıb sizlərə təqdim edirəm. İnanın, bunu səmimi qəlbdən deyirəm. Mənim üçün heç bir əhəmiyyəti yoxdur. Sadəcə olaraq tək istəyim budur ki, bu qəhrəmanlarımızı, bu igidlərimizi daha çox insan tanıyıb onlarla fəxr eləsin. Buna görə sizlərdən də istəyim olur ki, mənə bu mövzuda dəstək olasınız. Videonu bəyənib paylaşasınız ki, video aktiv olub daha çox insanın qarşısına çıxsın. Allah, mən utanıram bunu deməyə. Özdə bu kimi mövzularda bunu demək mən bilirəm, doğru deyil. Amma nə edə, YouTube-un iş strategiyası budur. Əgər videonun bəyəni sayı çox olarsa, YouTube bu videonu aktiv video hesab edib daha çox insanın qarşısına çıxardır. Sadəcə olaraq bir dənə bu düyməyə toxunursuz, qurtardı. Üzrə xin, vaxtınızı aldım. İndi də keçək videoya. Bunu Ceyl Eliyəndən sonra nə təzədən yavaşcını elədim. Gülləni əlimlə qoydum ora. İyiyə yavaşcını bağladım ki, təv buraxımayın səs çıxaracaq dedim de, mən nə olacaq, olacaq da, da bura kimi gəlmişəm. Fikirləşirəm ki, uşaqlar görsən bunları, görəcəklərimi, mən məlumat verə bilmirəm bunlara, mən nə tər olacaq. Bunlar görsələr bu qədər adam məhəmməd çükəcək. Əlazımız odur ki, yəni bizdə təslim yox. Ya yəni, yerində özü partladacaqsan, əsir yəni mümkün deyil ki, xüsusiynətə əsir düşsün. Yəni o halda üşərsən özünü partlatmalısan. mümkün deyil. Yəni bizdən bu aprel döyüşlərində də Temurov bənzəli də görür ki, ermənlər gəlir şəxsiyatımın ərinə, qranatları götürür, palpanın içinə girir. Həm özünü partladır, həm də ermənləri. Bunlar nə isə keçdilər. Boxdum belə boylandım, gördüm ki, heç kim yoxdur. Çıxdım yola dım yola buların arxasını bunlar qabağa gedir mən buların arxasındam. Üşüm qaldırdım silahı, başladım buları arxadan vurmağa. Onu vurduqca bu bir su baxır, bunu vurduqca bu baxır. Vay, tez-tez, cəld şəkildə özüm də əyilmişəm həyəcanın içindeyim ki, qıraqda buları. Yuxarıdan məlumat da var, çəkişdə oldu. Bunlarü qabağa çatdılar ki, qabaq hərəkət edəndə qabaqda dozor şey qoymuşdu. Mina qurmuşdular, Mona L. Sapiorordo minə, şe sensə minə düşdülər. Qabağına qatan nə qədər var, onlar qırıldı. Bunlarü ortada qaldılar. Qaçanlar da harda qaçan, aşağıdan hansı ki, hücum qrupu PK pilotla onlar oradan başladılar atmağa. Üşün bir sözlən bunları qırdıq. Ə nəşəni eləcünə qoydu. Qam su yernə axırdı. Tə. Qarın içində təcənnə gətir bir şey yarandı o da. Dedik daha bunlar uşa maşın gələsidir. Yoxdur. Bunlar uşa tapşırıq, başqa tapşırıq oldu. Biz maşın gözdürdü bular, nazirlərin gözdürdü. Qavağımıza kimlər gəldilər. Və şükür Allah'a tapşırıq yerinə yetirildi o vaxta kimi gəldim mağaza sörkəndim. Ağada sörkəndim. Gördüm ermənin əskəri yaralıdır. Hə, yaralı vəziyyətdə silahı ilə sü tutdu. Mən o qədə qranat tullamışlar. Şurul qulağımdan bunu kana axıb. Elə çöndüm bundan qabaq atmaq istəyəndə bu məndən qabaq belə atmağından buranjet qalxdı belə yuxarı qalxmağımdan girdi böl küllə. Hə, hiss, hiss eləmadım yaralanmağımı, gördüm ağrı raşdı. Dəyməyimə nəzər çevirləndim, yıxıldım yerə. Həmin müddətdə ağacın yumarlananda ağaca, ağaca dəydim belə. Uzandım, belənsi gördüm ki, başım biraz yerə də qalxdım ayağa. Yenidə qalxdım ayağa, baxdım gördüm, əqa. silahım, silahım yuxarıda qal. Kazandan getdim, silahı götürdüm, çıxdım yolum üzərinə. Gördüm ordan uşaqlarla hamısı çıxdılar. "Ay Fət, yaralanmısanmı?" dedim. "Yoq." "Güləbəs, qan qanda axır." dedim. "Məyəqin onların qanıdır." Hə, də poxtum bilən su almaqdım, əldətdir. Gördüm ki, bu arxa nahiyəm, qavağımın arxa nahiyəm qan içində ə düşdüm dedilərə düşün düşün aşağıda. Biz onları o günə qoyduq orada qranatlarını. Neyləri arda vardı? Qranat qordular. Surpilseliyi elidi. Kimlər sağ qaldı? Başına kontrollatışı. Oşun biz söndən bunları bitdik. Sağ adam qoymadı o oldu. Gəldim gördüm tabor komandirinin ayağından dəyib sağ ayağının nahiyəsindən dəyib. Buna ilişdir bir yardım göstərirlər. Bir də qrup komandirinin müavini var idi. O menə düşdü. Bunun deməli sağ ayağı pəncəsindən belə pəncəsi menə düşmüşdü. Gördü uşaqlar onu gətirirlər. Mən belə bax, baxdım, dedilər ki, sən biz turna qoya bilməyəcəksən, qanını kəsə bilməyəcəksən. Dedim, mən mənə oturdu düşürdü aşağıı, mə ilə bir yerdə dedi ki, sən bu yerdə 70-70 kilometri biz qayıtmalıyıq təla. Braya yerə qədər gəldik. Çatdıq Erməni-Çerməni postun arasına. Gəldiyimiz yer başqaydı, qayıtdığımız yer də başqadır. Gördüm minamiy od atdılar bizə. Bölümüzə düşdü, bizi tulladı. Məndən ədən aşağı belə yumarlandım. Bir tərəf gəldi mənim yanıma. Dədim, "Cənab bilmirin, ayaqlarım, qarnım, ayağım ağrıyır." dedimə gətir ağrı kəsicini vur mənə. Təzənə məndə 2 də nə idi. O biri döş yoldaşımın idi. Mənə vermişdi ki, pamlıq apuç qap bir dənə olsun da, hansız bir yerdə olacaq. Təzənə bunu qırdım. Şeyli şprisə cəhd etdi mənə buduma vurdu. Çox biraz ağrı çəkilməz. Təzənə bir də fayp vurudu ağrı kəsicini. Daha belə dedim ki, Mən get, mən alıncaq, dedi, sən, dedi, sən get, mən səni dalıncaq gələcəm. Dedi: "Yox, qayıtmalıyıq dala." Məsən qoy qayıtmayacam. Dedi: "Məsən get, mən də səhəbəxım gələcəm də." Təzdən elə yerə düşdükcü qara düşdü. Qıta təzdən yıxıldım yerə. Dün səbəcə bilmirəm sən get. Mənim silahımı götürdü. Mənim silahımı götürdü dedi, mən silahımı götürüb dedim: "Məsən get, mən gələcəm səni dalıncaq." Dedi ki, yox təzdəndən bir dənə də atdılar bullar. Atan kimi yıxıldıq. Da təzdəndən silahım düşdü orada. Hə, silahım düşdü orada. Dədim, "Mənim silahımı çeynə" dedi, "Çeyn silahın düşüb. Sən sağ qalmağın lazımdır. Sənin qan qan gedir səndən. O boyda yol qayıtmaq olmur." Dedi. Dedi mən gəlib qayıdıb götürərəm. Uşaqlar qayidanda götürəcəklər. Da təzdəndən Bir biraz da müəyyən yerə gedəndə dedim məndə bir də nə dağrı kəsici var. Qəturonda vura ilə. Təzədənə onu da vurdu. Dənsübjədə də bilmirəm, ağlarım uyu tutulub. Dedə qrupun yarım qrupun uşaqları gözləyirlər, ehtiyatlı olanlar. Gözləyirlər bizi çayın qırağında. Ora kimi çatdır özünü. dedim bronjeveti çıxarday ilə. Bronjeveti çıxarday ilə biraz yüngülləşim tezəndən bura Juliet dedi, o Juliet qoy qalsın məyinində. Dedi məyə yeriyə bilmirəm, bağırrılıq elə, yeriyə bilmirəm, ayaqlarım tutuldu. Hə, səbəb bağarsaqım çöldə, remendən dəyişlib bağarsaq da dağıdıb sanaq. Də gəldim elə çayın qırağına çatmışdım, gördüm uşaqlar qavağıma gəldilər, nasıl qayna. Dedi məən mən bura kim gəlmişəm, özüm gedəcəm. Uşaqlara kömək eləyə, uşaqlar gəlsinlər hazırdan elə körpünün üstünə çıxmışdım hansıca ağaçdan üzətdim. Bu boşum 150-də yıxıldım suya. <laughs> yıxıldım suya, standım, daha da ağırlaşdım. Həkim uşaqlar sürü qolumdan tutdular. Sürünə-sürünə çıxdıq sudan. Çıxdıq, uzatdılar, nasıldıya. Ona kimi obursu uşaqlar gəldi, siz tabor komandiri gətirdilər, gətirdilər. Bunlar çatan çıxdılar bular oja dəstək gəldi. Ermənlərə dəstək gəldi. Ne təzəcə elədik ki, qalxmışdıq. Arxadan başladılar atmağan bular. Təzənin heç kimdən abitə yox. Qaldıq altı nəfər orada. Beş nəfər. Dörd nəfər məni gətirib, bir də sapıyor. Bizə də yuxarıdan Dedil, keçü şəxsiyyət burdan gələcəkdi. Biz şəxsiyyəti posta orada onlar qəbul edəcəklər. Biz də başqa yerdən çıxdıq. Gəldik o, çünki dərənin dibinə çatdıq. Nə dedilər ki, asılqada möhkəm tutuyor. O şimulla ot qıldı. Bunlar da dayanmırlar da. Biri atır, o birsə daraq dəyişir bu atı bizim başımızı qaldırmağa imkan vermədilər hə, amma atın da uşaqları atın verdilərə hə, biz atdığımız hamsını ancaq qranatımız qalıb dedim mə hə, verin qranatı mənə siz çıxın gedin siz, siz çıxın gedin onlar gəlib burdan gəlib keçəndə mən bunları saxlayacağam dedilər elə hə, danışsan sən dedi səni biz burada qoyub getmirik bir dənə də cəhd elədilər dedi gəlin bir dənə də dəstəyləyək çünki ora da palçıqdır qarda qarıyağı ü əriyib tam qalmır. Əriyib bunlar 3 metr qalxırlar, 1 metr sürüşürlər. Mən də naslı qada. Təzədən bunlar bir də atdılar. Bunlar atan kimi elə mə ortada qaldım belənsi, uşaqlar hərəsi bir tərəf. Təzədən mən də elə sürəndim. Elə şey eləməz mövqeyə girməzdə. Kazən yenə sürünə sürünə gəldim gündü mövqeyə amma yaralı idim də. Dəmişdi güllələri mənə. Bitəzdən bunlar bir partiyada atdılar. Güllə burasından sıyırdı keçdi. Biz də var idi, məvəl. Onda elə bir güllə kaskasının çeyindən keçib iplən o zaklyovka olan yerdə güllə qalmışdı. Toxuqlar yenə də hərəsi bir tərəfdən atışdılar. Bunlardan nə tar atırlar? onca mən vermirlər bizə baş qaldıramadı. Hə, təzədən elə biləncə cəmi vəziyyətimdə belə oldu, belə qorxmaq istəyəndə qulcu cüllə tutdu qolumu. Cüllə qolumu tutan kimi qolum qırıldı. Qolum qırılan kimi fırlandım, hə, ki, fırlandım kürəyə üstə, uşaqlara dedim ki, qolum qırıldı. Qol açılıb burdan belə qan yox, bir qan qalmıyor bax, qol qırıqdır. Təzədən gördüm ki, qol sallanır də bir yelən sürünür sürünə, sürünə təzdəndən uşaqların yanına gəldi. Uşaqlar dedi məyə qaça. Siz yavaş-yavaş bir-bir çıxın buradan. Biz onların 25-30 nəfərini qırmışıq. Arxalarında nə qədər adam vardı, hamısını qırmışıq və mən yaralıyam, qolum qırıqdır. Mən bunları saxlayacağam, siz qaça. Uşaqlar dedilər ki, yox, ölmək istəyəndə hamımız burada öləcəyik. Ay dedim, qorxuşum bilmir ki, biz burada olduğumuzu. Biz o yolla qayıtmalı idik. Lakin qurban olmam Allah, Allah təala belə ki, mənim boynumu da alına biləncə tutu, və, çıxdı. Get. Həzənə mə elə qolumu elə əl zəkdəydim, belə dişdədir. Belə olar, məriyyələrlə, dizdarımı qovduğum yərə qalxdım. Ayağa qalxan kimi tvar. Ə dərmənənd tutdu. Donc je va, o, rifçanı vuracaqlar dedi mənə də vurulmuşam. Lan bundan artıq necə vurulur? Ə, ay başın olsa hey, də maç halınızı çəkin. Mən gedirəm gəlin dalınızca. Qol qırıq, bağan saq belə, çanağın belə. Da tərzdənə nərilənlə bir əlimlə o həman o diki çıxdım, qalxdım, yuxarı baxdım. Üzüm boşum güclənir. Ə Oxşun düzələnə bilir, amma bəzi yerlərdə qardır, binalar görkür. Deyimə baxdım, belə sola baxdım, gördüm ayaq izləri var orada. Və gəldim ayaq izlərindən bunlar da nə təri güllə atırlar. İnan sanki o belə güllədən də qarşılıqlı dayanmadan atırlar. Beləcə baxdım belə gördüm səb şəklində açılıblar qara paltarlılar da ata ata gəlirlər bu. Elə gördüm ip ip o tərəfdən gedir, dağın döşünündən. Gəldim, elə çıxdım elə cığır üstünə, başladım getməyə. O dişi çıxanda, o demək olar ki, qarsıyaələrlərmişdiniz. Gəldim elə o təpənin dərənə elə qalxdım aşağı, düşdüm. Öyə, biz məni görmürlər onlar. Atlan yerə görə, amma dərəyin içindeyim, gedirəm özüm. Bizən gördüm yuxarıda, hansı ki, ataş rəstdə yuxarıdadır. Papağı tuqaldım belə başımdan maska papağı. Əlimlə belə elədim vaxtlar. Bəzənə yenə yıxıldım. Yıxıldığım yenədə qarıncısına başımı qoydum belə. Ə, qarı götürdüm belənsi biraz ağzıma qarı aldım, üzümzə qarı məd. Bəzən yenə qalxdım ayağa. Qalxdım ayağa, gördüm cığır hardan gəlir. Gəldim gördüm Bizim Félixin. Demə orada gözdüyür. Nasılqanı qoyublar, nasılqanın bərinə də uzanıblar. O Arif at arxadan atırlar, vuracaqlar səni. Gəldim elə nasılqanın yanına çatdım. Oturdum nasılqada. Dədə harandan harandan dəyib, dedi mə qolum qırıqdır. Təzənə gətirdilər orada qolumu. Ələ bədəlim, bədəlimə bədəlim, elə bədə orada sağıdılar. Dedi mənə uşaqlara kömək elə, uşaqlar çıxsınlar oradan. Hə özləri gələcəklər. Başqa harana dəyib dedi mənə qarnım da haramda dağılır dedi. Təzədən məni qoydular nasıl kainisinə uşaqlar gəldilər. Məmmədov anar gəldi, kəşfət əskərləri ilə bir yerdi. Elə bizimkilər məni yerə qədər çıxartdılar. Ordan o tərəfə kəşfətli əskərlər çıxdılar Məmmədov anar. Hücətçilər elə sənin gəlin bəri öz tərəfimizdə paltarımızı da doğradılar, ayından sıxı çıxartdılar belə. Gördüm onları, ilhamı başımızın üstündədildilər. Oradan da getdilər sanitarkaya. Daha doğrusu çay şey, maşına qoydular. Mülkü maşına bizim, orada uşaqların məş maşınları vardı. Məni çat çıxartdılar tibb məntəqəsinə. Orda başım ilçəbi yardım göstərdilər, qolumuza da məftilə bir şey bağladılar. Ah. Oradan belə gətdilər Gəncəyə çatdıq bunlar. Gəncəyə çatdırdılar dedilər, ə, salın bunu rəngə. Təzənə mənim MRT-yə salanda dedilər ki, qan axmaması çərvəndir bunun. Bağırsağını dağıdıb küllə. Hmm. Bağırsağımla, qarımla, bir də çanağımla də, dəymişdi, üstündə deməmişlər sözün açığını. Getilə yadımda qalan bir də nə o MRT-ya salanda dedilər ki, bunun qanaxması var, buna əməliyyata. Əməliyyata əməliyyata hazırlayın. Bir də nə yadımda o idi ki, gətirdilər, yanımdan iynə vurdular. Elə o iynə yadımda qalan o iynə idi ki, yat, yatdım, bir də aldım ki, gördüm tabor komandiri uşaqlar hamısı şeydə xəbərlə səhixastaxanada başımın üstündədilər hamısı ağlayırlar. deyəndə komandirin telefonunu əlimdə saxlayıb deyər gələ evlə danışır. Mən o qədər qışqırmışdım, səsim udulmuşdu, səsim gəlmirdi. Deməz sizə kim dedidir ki, mən deyim də belə Halbuki tükməy istəməyəcəydim ki, mən yaralanmağım barədə. Mən elə həmin tapşırıqdan qayıdıb Türkiyə kursa qay, kursa getməli idi. Çamadamım hazırdı. Mən evdən oğlan çıxmışdım ki, kursa gedirəm. Elə telefonu verdilər. Gördüm evdən zəng çağırıcı. Ozan döysəm ded. Dedi məndən. Dedi sənin səsin deyil. Məni niyə aldadırsınız, kimdir də? E, Dedi mə, uşaqlarım bu, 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 ondan sonra inandılar məni ki, məsəl qalmışam. Bir gün qaldıq orada, 19-u qaldıq, 20-si gün günü hava pisləşdi. 21-i günü vertolyotla mənə gətirdilər, bura Papalengo xospitala. Papalengo xospitala gətirəndən sonra mənim vəziyyətim burada pisləşdi. Mən burada hər kimlər başladılar, qoluma Elzarov aparatı qoydular. Bu da qalandan sonra bir az bağırsağ məçələ çıxartdılar. Bağırsaq, qoluma dəmir, bağırsaq çöldə. Bir müəyyən bir şeydən sonra, uxu halım tam pisləşəndən sonra mənə göndərdilər Türkiyəyə. Gülhaniyə göndərdilər. Getdim orda da əməliyyat olundu. Orda da qaldım. Oğurda yaxşılaşandan sonra biraz tel olandan sonra aparatdan göndərdilər məni bura. Elə gəldim elə. Tay ilə 9 ay bağırsağım üzüllə qaldı. 7 ay qolumda dəmir qaldı. Elə onunla gəzirdim, qolumda dəmir, o şeylə. Yəni peşmanlan deyiləm. Yenə də bu canla, bu başla, bu ruh yüksəkliyi ilə döyüşə davam eləməyə hər an hər zaman mən alnı açıq gəlib döyüşəcəm də, vuruşacağam da. Belə orada şəhid olacağam da.